Tanınmış aktrisa Pervin Abiyeva yeni münasibətə başlayıb. Biqaz xəbər verir ki, aktrisa özü bu barədə məlumat verib. O bildirib ki, münasibətləri təzədir. Muradla münasibətim bitib. Danışmıram. Danışmaq da istəmirəm. Elə adam tanımıram. Hazırda yeni münasibətim var. Yəqin ki, bir-birimizi sevəcəyik. Tanıma mərhələsindəyik. O hazırda işdədir. Qeyd edək ki, Pərvin yeni fotolarını paylaşaraq havada aşk kokusu var diye şerh vermişti.